Ümumi olaraq Ertaç bəy, bir sual verim Hmm. sizə. Front-end developer, yəni junior səviyyə üçün hansı biliklərə sahib olmalıdır? Dedim, junior olmak için ilk önce sadelikten başlasa HTML, CSS ve JavaScript yaxşı seviyede olmalıdır. Bundan alavə tek şekilde her hansı bir JavaScript framework bilinməlidir. Mesela bunların içi olarak Vue.js, React veya Angular olabilir. Çünkü Azerbaycan daxilində, yani ümumiyyətlə, yani front-end developer hal-hazırda sistem biraz değişir. Yani sırf frameworkler üzerinden aparılır development işleri. Bundan alavə her hansı bir framework'in library'leri, mesela React'ın fetching library'leri kimi React Query falan istifadə edilmiyorlar. Yani bunlar önemli. Ayakçı da optimize etken. Əlavə olarak bir üst seviyeye kalkmak için burada artık bize müəyyən dərəcədə design pattern-lar və yaxud da data structure lazımdır ki, kəşf edəsin, yəni daha yüksək səviyyəyə qalxmaq. Bəli, çox sağ olun. Yəni demək olar ki, ilkin nəzəri, yəni həm texnoloji tərəfdən, həm də nəzəri biliklərdən tərəfdən nələri bilməlidir deyə bildirdiniz. Çox sağ olun. Bəs bu sahə üçün sertifikat tələb olunur, yoxsa hər hansı bir sertifikat yoxdur? Aslında yok, sertifikat sadece hem ikinci kağıt, yani bunun arkasında değil. Bili en esas rol taşıyır burada ki, kağıt varsa yani kağıt hiçbir ihtiyacı yok. Salam Əmir. Salam, necəsin, sesim gəl. Bəli, gəlir. Kamera aça bilərsən. Hoş gəlmisin Əmir. Özün haqqında məlumat Hoş ver, zəhmət gördüm. olmasa. Mən Əmir Əkbərli, Dövlət İdarəçiliyi Akademiyasının 3-cü kurs kompüter elmləri ixtisası üzrə 3-cü kurs tələbəsiyəm. Orta məktəbdə riyaziyyat olimpiadasında Respublika fənn olimpiadası üzrə bürünc medal qazanmışam və müsabiqədən kənar bu ixtisas üzrə Dövlət İdarəçiliyi Akademiyasına qəbul olmuşam 2020-ci ildə. Hal-hazırda 3-cü kursda təhsilimi davam etdirirəm. Bir çox hakatonda dəşəmişəm və Paşa hakatonda 3-cü mərhələyə qədər irəliləyə bilmişik. Bundan əlavə UFAS hakatonunda və sair hakatonlarda da iştirak eləmişəm. 2020-ci ildə 2021-ci ildə Teknes Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirliyinin Teknes Təqaüd proqramı üzrə Mörün Full Stack JavaScript Web Development qrupuna qəbul olmuşam və bir il müddətində burada təhsilimi davam etdi. Web sahəsi üzrə JavaScript barədə müxtəlif bilgiləri yiyələmişəm. Bundan başqa hal-hazırda yenə həmin təqaüd proqramında Data Science üzrə təqaüd qazanmışam və təhsilimi davam etdirirəm. Çox sağ ol Əmir. Sənin CV-nə baxırıq Əmir. Burada ümumi olaraq nailiyyətləri qeyd etmisən. Amma GitHub hesabı görmürəm. Yəni GitHub hesabını yerləşdirməmişsən. GitHub hesabın olsa daha yaxşıdır. Amma hal-hazırda baxan təhsilin ikinci kursundasan. Məncə o qədər də proyektlərin çox deyil ki yerləşdirməmişsən. Yoxsa proyektin var, ancaq unutmuşsan CV-yə yerləşdirməyi. Proyektlerim əsasən personal proyektlerim. GitHub linkini lap yuxarı CV-min ən üst hissəsinə məncə əlavə eləmişəm. Ola bilər keçid olmayıbdır. Ona görə dünən hissə atmışdım linki. Amma personal proyektlerim əsasən rezyumda saxlayıram. Rezyumumda olur. CV-mi biraz daha kompakt saxlamışam. Çünki rezyumda şəkil falan yoxdur və əlavə yer o qədər olmur. Ona görə personal proyektleri orada qeyd eləmişəm. İstəsəz rezyumumu da yollaya bilərəm sizə. Aha, ben bir dakika bakıram ona hal-hazırda. Onda yoktu mu? Bir dəqiqə mən də baxım, zəhmət olmasa. Ola bilər unutmuşamsa, GitHub linkimi bura Zoom hissəsinə yollaya bilərəm. Başqa burada bacarıqlar, biliklər səviyyəsini görürüm. Yəni burada yazmışsınız C#, Python, MySQL. Sizcə CV-də texnologiya bolluğu görünür. Bunların hamısının bir səviyyəsini yazsaydı deyə bilik səviyyə. Məncə hər biri eyni səviyyədə deyildi. Yəni, hər hansı birini yüksək bilirsiniz, biriniz orta bilir, biriniz zəif bilirsiniz. Onlar qeyd etsəniz, məncə hər hansı bir vakansiyanı seçdikdə sizin pozisiyanızı tez təyin eləmək olardı. Nəinki belə universal şəkildə sizi qəbul etmək o qədər də real görünmür. Mənim fikrim bu qədərdir. Buyurun, Ertaç Bey öz haqqında anlatı verəcək sizə və texniki suallar verəcək sizə. Salam Amir. Sadece özüm hakkında Salam. məlumat vereyim. Mən özüm də front-end developer-əm. Artıq bundan çox işləyirəm. Bu sahədə həm developer kimi, həm instructor kimi işləyirəm. Əslində, mən sənin CV-ni bəyəndim. Sadə və kompakt CV-dir. Düzdür. Nail bəyən dediği kimi bir dənə GitHub linkini də qoysan çox el olar. Yəni, mən 10'dan 9 öyrəndim. Technical skills əslində Nail bəyən dediği kimi çox məlumat yazmışsan. Ha, indi, məsələn, bunların üstündən biraz keçərək, kısaca baxarıq nəzərlər. İstəyirsən, yavaş-yavaş başlayaq. Ha, Buyur. məsələn, mən HTML-in daxilində skriptlə JavaScript-i qoşuram, düzdür? Bəli. Normal olaraq body-nin ən sonunda qoşulmalıdır da, düzdür mü? Bəli. Mən onu qoşuram tutaq ki, hit təglərinin üstünə. Bu halda məndə nə baş verəcək? Deyə qoşsanız sizdə HTML belge DOM yüklənməmiş, normal DOM yüklənməmiş JavaScript funksiyaları işə düşəcək və olmayan bir şeyin üstündə funksiyanın arqumentləri çağırılacaq deyə və yaxud da funksiyanın içində istifadə edildiyi errorlarla qarşılaşa bilərik və yaxud da undefined null bu tipli
belediye unbehaved hadiselerde yani. Daha biz bunun karşısında cevaplarım ben. Bunun için siz defer istifade edebilirsiniz. Defer istifade edersiniz Ecer. Evet. Artık otomatik olarak başa düşük gözlerdir yani. Ve bir de başka bir de async olmalı. Async tabii. Sistemimiz async olmalıdır. Burada da burada bu nispeten evvel yazıp boş koymaqdan yaxşı işləsə də, lakin burada da bəzi problemlər çıxa bilər. Nə vaxt ki, əgər DOM güclənməmiş funksiya çağırılırsa, burada artıq belə deyək, hər işi eyni anda baş verir. DOM güclənməmiş proqramda çağırılırsa, bu vaxtda da error qarşılaşa bilər. Ona görə ən uyğunu defer ifadələməkdir. Bəli, super. Super. Float məntiqi haqqında bizə danışa bilərsən CSS-də. Nə məntiqi? Float. Float yazılır. Float. Float'a. Bəli. Float'ı mən istifadə eləmişəm bir dəfə. Daha doğrusu mənə sual vermişdilər. Onu da axtarıb tapmışdım. Belə deyək, yerləşdirməni sola sağa çeşmək üçün idi. Məsələn, şərh yazıcısı verilib, kitab şəkilləri verilib. Birini, iki kitab şəklinin birini sola, birini sağa yerləşdirmək üçün float left, float right. Birini sola, birini sağa çeşmək üçün və s. üçün istifadə ola bilər. Əla, super. JavaScript-dən biraz maraqlı suallar verir. Məsələn, closure məntiqi haqqında bizə danışa bilərsən. Closure ümumiyyətlə belə deyək, JavaScript-də özəl bir xüsusiyyətdir. Funksiyanın içində başqa bir funksiyanın return eləməsi qabiliyyətidir, yəni geri qaytarması qabiliyyəti. Burada necə olur? İçərisindəki funksiya return olunur deyə avtomatik qlobala çıxmış misaldir bu failin içərisində və həmin vaxtı biz onu həmin anda yəni çağıra bilərik. Bəzi adamlar bunu proqramçı JavaScript-ni bug adlandırır, amma çox yaxşı bir xüsusiyyətdir. Dedim, dediğiniz kimi parent function çıxır qlobalada. Bəs bu halda mənim parent function-ın daxilində olan outer environment-lər, yəni dəyərlər resetlənir yoxsa yox? Yox, bu halda reset, yəni resetlənmir. Üst funksiyanın içində çünki belə fərz eləyək ki, belə çağırır ki, artıq qlobala çıxanda məsələn funksiyanın içində a bərabər 5, b bərabər 5 -sə, bu çıxıb durur failin ən üstündə a bərabər 5, b bərabər 5 qlobal variable-la. Daha sonra funksiya return olunur, o qlobal variable-a girmiş sayılmır. Amma normal halda eləsəydik məntiq olmadan, bəli, onda artıq yenilənəsi idi. Hala, bəs Turing nədir? Necə? Turing. Bu başa düşmədim tam olaraq. Mən. Yəni adını. Coring bilmirəm nədir. A, Yəni closure. termin olaraq bir şey. Aha. Closure biz invoke deyirik. Yəni məsələn, tutaq ki, bir dənə parent function yazıram, onu x tutaq ki. Onun için ekləni necə çağıram? Məsələn, mötərizəni çağıram. Məsələn, nested function mənim əlim necə çıxa bilər? Dərdəki funksiyona. Yəni, benim. Bax, mənim bilimdə ümumi function var. Məsələn, function x. Hı. Bunun daxilində bir dənə return, bir dənə function var. Həmin Aha. return daxilindəki function return-də də bir dənə function var. Üç dənə iç-içə function var. Mən birbaşa x-i invoke eləsəm, o iki funksiya işləməyəcək, düzdür? Mənə Bəli. konsolda function qaytaracaq. İndi mənə lazımdır ki, o halda ola necə işlədə bilərəm ki, üç funksiyada üç də işləsin. Yəni mən nəticəni əldə edə bilim. Bildim ne demek istedim. Tamam ben söylemişim ama hal-hazırda yadımda değil. Yani şey... Dedim. Orada bizde böyle bir hal var. Turing dedim ya, ben size. O hal nedir? X yazırız. Taşıdı. Bir defa invoke dedi. Yanında birbaşa ne kadar funksiyon varsa o kadar invoke dedik. Yani bu halde bizde nested ne kadar funksiyon varsa o artık dayanmadan invoke olunur ve işlemeye başlayır. Bu ucudur. Yaxşı bəs immediately invoked function expression hakkında nasıl danışabilirsem bize. IIF dediler de bunu kısa. Funksiyanı normal declare edirik, yəni declare edildiğinden sonra aşağıda işlədirik. Bu halda sadece axırına mötərizədə şərti qoyuruq. Həmin anda funksiya yaradılır və immediately invoked olur. Yəni dərhal çağırılır. Eyvallah, eyvallah. Sen CV'de dizayn patternlar hakkında yazmıştın, skriptler vardı. Hansı dizayn patternlerine məşğul olmuşsan? Mesela... Dizayn pattern haqqında belə, dizayn patternində MVC, REST design onlar nəzərdə tutursa yəni Mesela single pattern var, leader pattern var. Bunlar hakkında Belə ümumiyyətlə adlarla deyə bilmədim termin olaraq. Sadəcə belə deyə bilərəm ki, məsələn, bildiyim dizaynlardan biri funksiyaların təkrarlanmaması. Yəni Azərbaycan dilində deyəcəm, bir funksiya bir çox yerdə istifadə olunursa, o belə deyim çıxarılmalıdır. Hətta uyğun ola ki, başqa bir faylda da yaradılsın. Bundan başqa belə deyim, uyğun bir obyektə məxsus funksiyalar həmin obyektin içində olmalıdır. Daha uyğun olsun deyə. Bu tipli yəni bildiyim bunlardır. Belə Sen de ingiliscə termin bilirsen, olur. o senin Yəni. birinci dediğin factor pattern'di, Bəli. bəli. Ümumi globala çıxardığı functional constructor yerdi, biz onu eləyə bilərik. Bəs sen bize ekranı paylaşabilirsen, bir kısa task böyle bakalım. Aha yaxşı bir dəqiqə. Dəqiqə zəhmət olmasa. Aha, dendi burada. Demek Belə. yani bize aha, böyle bir funksiyon lazımdı ki. Benim funksiyon iki tane parametre kabul edecek. Birinci argümentim array'di. İkincisi ise rəqəmdir. Mesela birinci array'in ikinci gönderdiğim parametre uygun olan birinci array'den hemen ədədi silmeliyim ve başka array'e qaytarmalıyım. Ha başa düştüm. Başa Yani düştüm. yazabilir Demek miyim? array bir iki argument kabul iki argument kabul edecek array ve Funksiyon adal. adı. Aha, bəli.
Bəli, demə bir dənə deyim, səhv olsa deyərsən, məsələn, iki arqument qəbul edəcək, əriyi ədəd, əriyin içinə ədəd silib başqa bir dənə əriyi qaytaracaq. Düz başa Bəli. düşdüm. Bəli. Aha. Burada uyğun olan ki, bu əri şeyli kopyalayaq. Kopya Erri metodundan istifadə rahat edelim. istifade edebilirsin istesen. Ha, əri metodundan istifadə edebilirim. Ha, ya, okey onda. Deyin. Onda yazaq mesela bir tane. Ben bunu yokluyorum. Bence bunu istiyordun. Evet. İndi buradan maralı bir sual vereyim. Şimdi mesela filtre metodu bize hiç ne yapmasını ne gayet arıyor. Yani hiçbir şey mesela tutak burada 6 olsa böyle 6 olsa deyseniz. İndi mesela sen orada Nida'nın beraberliği aha. Ama konsola çıkarmadı ya da Hadi. şey. Ha, belirleyeyim. 4. Burada da bunu belirleyeyim. Ha. Şimdi namı 6 ile tutak ki. Ha, okey, boş bir tane array qayıt. Bildim ne demek istiyorsunuz. Boş bir tane array. Bildim. Evet, Yani hiç find bir şey dönmese. metodu nece? Find metodu tapmasa undefined qaytarır. Tapsa ilçini qaytarır. İlçin adısı onu. Aha. İndi neyin yeri? Demek ben bir tane objektim var. Tahcillet objeyi. Hı. Beraberdi. Name'i var, bir de age'i var. Hı. Name'i var, Amir. Tahcillet. Age. Hı. İndi aşağıda yaz mesela let obje 2 ama 7. satırda. Aha. Let obje 2 beraber de obje. Aha. İndi ikisinde zahmet olmazsa konsola ver. Mesela konsol obje, konsol obje 2. Bildim. Böyle. İndi ne eneme lazımdı? Mesela konsoldan yukarıda 18'inden 19'un arasında ne eneme şart nedir? Mende obje içinliğin adını değiş mesela İltaz'da. Bildim, o beje bir de değişecek. Bir de elim ama cevap verebilirim. O sıra geldi yani. Daha ne denebilirim? Referans objektler ümumiyyətlə referans dəyişəndir diye digər tək burada yox, digər dillərdə olduğu kimi. Bunu hansı bir fildin dəyişsə götürüb, məsələn, age-i 20 eləsəm, təzdən o BG-ni çağıranda orada da 20 olacaq. Çünki referans altı. Bunu da aradan qaldırmaq üçün deməli, normal əlimizlə manual da yaza bilərik. Ən rahat yol isə budur ki, deep copy metodu istifadə edək. Deep copy metodu da ona görə istifadə edək ki, biz əgər tutaq manual olaraq eləsək, bu obyektin içində başqa bir dənə də obyekt ola bilər. Gələk onu deyək. Təzdən bunu da manual eləmək üçün ən sərfəli üsul ki, bu mən eləmişəm əvvəl, ən sərfəli üsul rekursiv metoddur. Amma burada JavaScript-in özünün olan deep copy metodu, tək JavaScript yox, digər dillərdə də var bu. Bizə imkan verəcək buna hamısını aradan qaldıraq və kopyanı yaradaq. İstəsiz ama belə Bize yaza bilər. yazabilirsen ama mesela iki Copy üsulla yazın. bize iki üsulla elə ki mesela değişebilir biz istediğimizi. Ha, okey. Onu da belirleyeyim. Yani onu da belirleyeyim ben. Bunu pozum. Bir tane böyle yaradım ki özüm yaradım yani manual
Daha sonra bor bor İnşallah sintaksi sehpelemem. Sevgi bakın. Mesela için konsolda vardı seferim sağ bir şey. Aha, var. Oldu bence. Ama indi ben değişim görüp o BJ 2 nokta mesela neyim beraberdi. Düzü de bence ha. O BJ 2 neyim beraberdi mesela olsun. Tutak böyle. İndi bir tane sıkıda çürü. Ha, okey mantık kopyalan. Artık. Bu bir su. Bize minimum 2 su lazımdır. Bir de hazır metot istifade edebilirim. Mesela. Deep copy ile istifade edebilirim. Frost Kelion sintaksine bak. Ben sintaks ümitle yadda saklamıyorum. Varlığını Olsun bilirim ben sen sonra nece başka. rahatlı yaz. Yani minimum bize 2 su takip edebilirim. Ne istifade edebilirsin. Mesela bu biri okeydi. Bir bunu yazabilirim şey for it'le yani for it'le Yok. yazmak buna yazmak gibi bir şeydi. Loop'a girmedi. Girmiyor daha. Sırf object metotlar olsun. Mesela sade en Ha. sadesi spread operatörünü işte senin. Neden? Spread operatör. Sprint operatörü. Aha belli. Bel bel. Yani mesela 10 elebilir biz. Mesela 20'den aşağıdan sen comment al. Zahmet olmasın. İndi 18'e sen satırda. Skopların arasında spread yaz. Mesela 3 nokta obje. Ha ayda başa çıktın dedi. Ha bildim bildim. Bildim bildim reis. Bildim. Buraya hatta alabeler de elebilir. Yani biraz En sintaksçı. rahatı bu. Ha bu da var ya. Copy Mesela metodu yaşa bir ama tane de aha. Bu sadece dediğim gibi bu da dip kopya elemir yani elir ama dip elemir yani dip elemir için bir metot hazır fonksiyon sonra elemeli. Onu Mesela elebilirsen bu bizim için. elir ama internetten bakıp elemeliyim yani Ha o ezbere işte. bir de yazma sağlamam onun sorunu. Sefler bu hazır Aa, belki fonksiyon neydi? JSON'ı atıp çeksiyle ne olur? Dondursa orada. JSON nokta parse JSON nokta string file ise nice olur. String file ise onda da olar. Yani onun Olur. ben yadımda berber şey string file ile string kimi götürüp tezden bir de JSON'a parseleyip object kimi. O da. O bence Belli. hatta daha mantıklı Rahat. usuldu. En Çünkü o rahatı. ben şeyde React'ta istifade etmiştim. Şey use effect'in içinde çoklu düşmemesi için string elemiştim. Yazımda yani Ama object'ti. aslında o biraz düz oluyor. Niye göre? Çünkü stack'ten ipe bir başa gönderir. Değişen. Tezden oradan çekir. Yani dondurup atır o tezden. Aydın oldu. Ben bir bu hal için optimal usul o değil. Mesela düz mesela o React'ta olabilir. Yani bir şeyin rahatlığı Aynen. varsa tabii ki narahatlığı da olmalı. Yani o Düz. rahatlığı varsa demeli neyse yaddaş çok işlerdir. Çünkü tip değişikliğidir burada. Bu birdir. Arkada yani JavaScript'in özünde arkada tip değişikliğidir. Bu da sürati zayıfladır Son sorum olacak bu Amir sana. Burada şimdi ela gelmiş. Bize yani. lifting state up hakkında malumat verebilirsen nedir? Ne hakkında? Lifting state up. Hosting mantığı. Yok, React'taydı sol. Lifting state up. Aha. Prop string'liğini de ipucu veren böyle bir şey. Mesela bak bizim app.js'imiz var, düz değil mi? İki tane komponentimiz var. Mesela nav vardı, bir de menüydü. Ben menüdan, mesela nav bırakırken de menüyü açmalıyım. Mem state'im menüdadır. Ben bunu neceyle belirleyeyim ki? Yani hiçbir state management istifade edemeden. Nece işletebilirim? Okey bildim. Demeli burada ümumiyyətlə iki əsas üsul ola bilər. Bir, global hissədə yaradım, app hissədə yaradım həmin state-i, həmin hissədə istifadə eləmək harda lazımdırsa və daha başqa bir yolu yaxşı olub ola ki, ümumiyyətlə set management eləmək üçün hamısı birinə bir depo yığa. Bu da Redux istifadə eləyə bilər. Bir də Flux var. Flux istifadə eləməmiş ama Redux'dan da istifadə edib idarə eləyə bilər. Yəni bir hissəyə yığıb oradan istifadə eləyə bilər.
Böyük datalarda Redux daha uyğundur. Böyük olmayan datada sadəcə proxy-dan ötürmək daha uyğundur. Yəni proxy kimi argument, Bax, bayağı sən özün argument. dediyin kimi, mən, məsələn, həmin state-i qlobala qaldırmaq üçün qaldırıb işlədirsən, məsələn, proxy kimi göndərirsən. Bu lifting state-up-dır. Həmin biz göndəririksə, əgər proxy kimi göndərirsə, nested proc gedirsə, bu hal adına olur, proxy stringing olur, düzdürmü? Özel Adnan İngilizce teriminden biraz sadece praktik olarak ama eləmişim Bir de sana deyim, mesela sen flux diyorsun ki işletmemişim. Mesela Redux'un işlem prinsipi flux pattern değil. Flux'un işlem prinsipine inildi. Yani öğrenmen çok rahat olacak istesen eğer. Uzun yani könete toolkit hakkında besleyici malumatım var. Toolkit, bəli, elə Redux'ı ümumiyyətlə toolkitlə adi de işletmişim, toolkitlə de işletmişim. Sadece Toolkit'in bazı özüne məxsus, belə deyim, harada bize en çok rahatlık olur. Bu asinkron sinkron funksiyalar idare ediyende hemen size de Toolkit bize bazı rahatlıkla təqdim edilir. İçerisinde Redux'un içerisinde yazılmış bir şey yani. Sadece sırf belə deyim, fərqini burada görmüşüm ki, bəli, adi Redux'dan metodlar yazsaq bizde mesela orada bizde dispatch'ler var ve onları istifadə eləmək üçün toolkit, yəni rahat funksiyalar var, öz metodları var. Ya, super. Ben çok beğendim aslında. Yani yaxşıydı. Sağ ol. Ben bir şey nazara çatdırım ki, Emir benim tələbim olub Dövlət İdarəçi Akademiyasında. Həqiqətən, Emirin ilk başta, yəni təxmini bir il əvvəl dərs demişim deyəsən sizə. O vaxt Emirin bu səviyyədə deyildi. Yəni Emir həqiqətən inkişaf edib. Bir az İnşallah. nəzəri səviyyəni artırsan çox möhtəşəm nəticə alacaqsan. Yəni məncə. Uğurlar Emir sənə. Oh, çok Uğurlar. sağ ol.